Meydan Azərbaycan Respublikası və Naxçıvan Muxtar Respublikası təltiflərinin və mükafatının təqdimatı olub. Qeyd olunub ki, Azərbaycan Respublikası Prezidentinin 2018-ci il 25 iyun, 10 oktyabr, 19 oktyabr, 30 oktyabr, 20 noyabr, 5 dekabr, 25 dekabr, 2019-cu il 21 yanvar tarixli sərəncamları ilə Muxtar Respublikada səmərəli fəaliyyətlərinə görə bir qrup şəxs 1-ci, 2-ci və 3-cü dərəcəli əmək ordenləri, 3-cü dərəcəli vətənə xidmətə görə ordeni, igidliyə görə, tərəqqi və dövlət qulluğunda fərqlənməyə görə medalları, Azərbaycan Respublikasının əməkdar mühəndisi və Azərbaycan Respublikasının əməkdar kənd təsərrüfatı işçisi fəxri adları ilə təltif olunublar. Ali Məclisin sədri orden, medal və fəxri adların döş nişanlarını və vəsiqələrini təltif olunanlara təqdim edib. Təltif olunanlardan Həzi Həsənov, Hüseyin Məmmədov, İzran Muradov, İsa Qasımov, Minaya Xəlilova, Məmməd Məmmədov, Bayram Nəcəfov, Xaliq Abbasov, Aybəniz Fərəcova, Vidadi Naibov, Seyfəddin Xəlilov, Fikrət Həsənov, Mübariz Şirəliyev, Elxan Quliyev və Azad Cabbarov əməklərinə verilən yüksək qiymətə görə ölkə prezidentinə minnətdarlıq edib və bunu çalışdıqları kollektivlərin fəaliyyətinə göstərilən qayğı kimi dəyərləndiriblər. Qeyd olunub ki, Ulu Öndərimiz Heydər Əliyevin siyasi xəttinin uğurla davam etdirilməsi bütün sahələrdə inkişafı təmin edib. Qazanılan uğurlar və bu işdə əməyi olanların dövlətimizin yüksək mükafatlarına layiq görülməsi məsuliyyət və etimadı daha da artırır. Təltif olunanlardan Azad Cabbarov Naxçıvan Muxtar Respublikasının yaranmasının 95 illik yubileyi münasibəti ilə Muxtar Respublika Gənclər adından Ali Məclisin sədrini təbrik edib.